Hər vaxtınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri. Biz bilirik ki, artıq sentyabra az qalır və buna görə də mətnləri işləməyə yavaş-yavaş başlamaq lazımdır. Çünki mətnlər buraxılış imtihanında sizə mütləq lazım olacaq. Ona görə də biz, mən mətni aşağıda rəylərdə yerləşdirəcəm. Oradan girib mətni oxuya bilərsiniz. Mən sizə izahına keçim, mətni oxuyub uzun zaman itirməyək. Neçənci abzasdakı, siz burada videonu saxlayırsınız, mətni oxuyursunuz, daha sonra isə qayıdırsınız. Yaxşı? Aha, ümid edirəm ki, artıq mətni oxudunuz, mətnlə tanışsınız. Mətnlə tanış olduğumuza görə biz suallarımıza keçə bilərik. Deyir ki, neçənci abzasdakı fikirləri əsasən Bakı və Sumqayıt şəhərlərində yerləşən zavodların istehsal etdiyi avadanlıqları müəyyən etmək mümkündür. Burada Bakı və Sumqayıtdan söhbət gedəndə biz uşaqlar fikir verdinizsə 6 və 7-ci abzaslar bizə kömək elədi. Çünki 6-cı abzasda soyuducuların istehsalından danışdı. 7-ci abzasda isə Bakının da bu konvensiyaya və Bakı və Sumqayıtda da yenidən qurma işlərinin aparılmasından danışdı. Yəni, biz bu abzası əsasən müəyyən edə bilirik ki, burada da soyuducuların istehsalında müəyyən qədər bu qazlardan istifadə olunurdu. Ancaq indi o qazlar dəyişdirilib. Yəni, 6 və 7-ci abzas bu baxımdan bizə kömək edir. Keçirik növbəti sualımıza. Hansı nümunə mətnin əvvəlinə əlavə edilsə, mətnin subuna uyğun olmaqla yanaşı, həmçinin fikirlər arası əlaqəni müəyyən edir. Sualları biraz sakit və intonasiyanın oxumağa çalışın. Hansı nümunə mətnin nəticə hissəsinin əlavə? Demək, bizdə nəticə hissəsini istəyir. Gəlin, mətnin nəticə hissəsinə qayıdaq. Mətnin nəticə hissəsi radioaktiv şüalar yalnız məhv edici təsirə malik deyil. Təbiətdə ekoloji balansın pozulması radioaktiv şüaların təsirini gücləndirir. Yalnız sıx beynəlxalq əməkdaşlıq sayəsində bu problemin həlli mümkün ola bilər. Deməli, uşaqlar, biz indi qayıdırıq bura. Və burada uşaqlar ekoloji tarazlıqdan danışdı, yəni ekoloji balansdan danışdı. Siz variantları oxuyanda, hamısını oxuyun, burada konvensiyadan söhbət getmir, təbiətin aradan sızlaması daha öncədə idi. Amma Y variantındakı cümləyə baxın, deyir, təbiətdə hər bir element onun parçası olub, ekoloji tarazlıq yaradır. Ona görə bizim düzgün cavabımız olar Y variantı. Mətində mətn nümunələrdəki bir ifadə mətində altından xətt çəkilmiş sözlərdən birini əvəz edə bilər. İndi biz bunu işləyib tapmalıyıq, görək nə olar. Nümunələrdəki bir ifadə mətində altından xətt çəkilmiş sözlərdən birini əvəz edə bilər. Mətindən altından xətt çəkilmiş söz razılaşmaya qoşulmuşdur. Azon qatının dağılması əks etdirir, daxil olur. Aha, indi baxaq. Baxın, uşaqlar. Daxil iştirak etmək yox, düşünə bilin. Amma icmaya qatılmaq, eləcə də siz onu əvəz edib, daxil olmaq kimi də rahatlıqla deyə bilərsiniz. Ona görə bu variant da bizdə düzgün ola bilər. Bu baxımdan düzgün cavabımız Y olar, amma digər variantlarda isə belə deyil. Mətnindəki fikrin səbəbini mətn əsasında müəyyən etmək olmaz. İri şəhərlərdəki zavodlarda yenilənmə işləri aparılır. Niyə görə aparılır? Çünki zərərli qazı zərərsiz qazına dəyişmək istəyirlər. Bəşəriyyət atom silahının istehsalına qarşıdır. Niyə görə? Çünki bu, təbiətə zərər verir. Bir çox canlıların kökü kəsilir. Niyə görə? Bu, dəliklər yaranırdı, şualanmalar yaranırdı bu səbəbdən. Bəzi yerlərdə yayda uzun qol geyimlərdən istifadə olunur. Səbəbi nə idi? Səbəbi o idi ki, orada səhv etmirəmsə, hansısa yer dedi, bir cədəki gəlin atına qayıdaq.
Avstraliya qitəsində, çünki dəliklər var azon qatı üzərində və bu da yəni onların çatırdan istifadə etməsinə və uzun qol geyinməsinə şərait yaradır. Ona görə bu da getdi. Amma atom bombasından niyə istifadə edilib? Bunun səbəbini siz mətn əsasında müəyyənləşdirə bilirsinizmi? Xeyr. Bax, yadınıza saxlayın. Mətn əsasında müəyyənləşdirmək tamam başqa şeydir. Sizin bildiyiniz bir informasiya tamam başqa şeydir. Ola bilər ki, siz bunun cavabını bilirsiniz. Amma mətndə bu varmı? Bax, görürsünüz, çətin deyil. Sadəcə bir-bir variantları oxuyaraq nə edim? Sildim. Mətndən çıxan nəticədir. Mətni oxuduq, nə nəticə çıxartdıq. Ümumiyyətcə, mətndə hani haqqında danışıldı uşaqlar? Azon qatında yaralmış dəliklər zərərli şüalar yer üzünə buraxılır. Tamam, bu var idi. Digər variantlar da var idi. Mən oxumuram ki, çox vaxtımız getməsin. Ancaq, əsas burada söhbət nədən getdi uşaqlar? Əsas söhbət burada radiasiya məsələsindən getdi. Ona görə də deyə bilərik ki, radiasiya ümum dünya xarakteri daşıyan əsas problemlərdən biridir. Bu baxımdan bizim düzgün cavabımız olar C variantı. Aha, müddia və fakt. Bu bir növ tezisdir. Biz danışmışıq ki, tezisi yazanda bizə bir müddia lazımdır və bir də onu əsaslandıracaq faktlar lazımdır. Azərbaycanda azon qatını qorumaq üçün müəyyən tədbirlər görünür. Düzdür, bu tədbirlər görünür. Bəs bunu necə sübut edə bilərik ki, həqiqətən də tədbirlər görünür. Nələr yaza bilərik? Yaza bilərik ki, Azərbaycan beynəlxalq konvensiyaya qoşuldu. Beynəlxalq konvensiya məsələsini yaza bilərsiniz bura. Daha sonra Bakı və Sumqayıtda zərərli qazlar zərərsiz qazlarla əvəz edilir. Bunu yaza bilərsiniz. Elə bu ikisini əsas yazsaz, düzgün olar. Hətta birində istəsə sizin yanğın söndürməklə bağlı orada fakt var idi. Onu da yaza bilərsiniz. Mətnə əsasən o cümlədən əlavə bir dəqiqə əsasən sxemi tamamlayın. Deyəsən, uşaqlar burada sxemi düşünmüyor bu sualda. Dördüncü abzasandırılmış fikri doğru və yanlış hesab etdiyinizi yazın. Gəlin, dördüncü abzasdakı fikrə baxaq. Təəssüf ki, son zamanlar havanın çirkləndirilməsi, bu irsi dəyişikliyi və s. bunlardan danışır. Doğrudur, yoxsa səhvdir. Biz onu əsaslandırıb yazmalıyıq. Əgər siz imtihanda təkcə ora götürüb sadəcə və sadəcə doğrudur yazsanız, bu sizə sayılmayacaq. Çətin ki, buna bağlı verəlim. Siz yazırsınız, neynəməlisiniz? Mütləq əsaslandırmalısınız, öz cümlənizdən yazmalısınız. Yazacaqsınız ki, doğrudur. Çünki radioaktiv şüalanmanın təsirindən canlıların sayı azalır və bu da təbiətdə ekoloji tarazlığın pozulmasına gətirib çıxara bilər və bu da böyük qlobal problemdir ki, yer kürəsi üçün təhlükə yarada bilər. Yəni, bunları da yaza bilərsiniz. Keçdik növbəti sualımıza. Radiasiyadan insanların rifahına, yəni insanların xeyri üçün istifadə etdiyi sahələr. Orada bu haqda verilmişdi. Tibbdə istifadə olunur, sənayedə istifadə olunur və kənd təsərrüfatında istifadə olunur. Radiasiyadan istifadə insanların rifahına, yəni zərər olduğu, yəni insanların xeyri üçün istifadə eləmədiyi sahə hansı sahə idi? Hərbi hissə ki, biz bilirik ki, müharibələrdə falan bundan istifadə edilir. Mətnin məzmununa əhatə edən xülasə. Bax, sualın şərtini diqqətlə oxuyuruq. Məzmununu mu istəyir? Girişini mi istəyir? Əsasını mı istəyir? Nəticəsini deyir bütün hissəni. Xülasəni 3-4 cümlə ilə ifadə edirsiniz, baş verən. Bax, yazırsınız ki, mətndə Yaponiyada belə başlaya bilərsiniz ki, mətndə Yaponiya şəhərinə atılan radioaktiv bombaların bütün şəhər üçün zərərli olmasından danışılır. Bu şüalar həm canlılara, həm də canlılara həm zərərli, həm də zərərsiz təsiri var. Zərərli və zərərsiz təsirlərini yazıb bilərsiniz.
Həmçinin mətndə qeyd edilir ki, günəşdə radioaktiv şüaların səthinə məhv edici təsirin qarşısını alan azon təbəqəsinin qorunması bu təsiri azalda bilər. Radiasiya və digər problemlərin qarşısını almaq üçün beynəlxalq əməkdaşlıq etmək lazımdır. Bunları da yaza bilərsiniz və eləcə də mütləq yanınızda saxlayın. Daha yaxşı olar ki, xülasəyə başlayanda mətndə bundan danışılır, mətndə buna qeyd olunur, mətn bu haqqındadır. Belə cümlələrlə başlayın. 4-5 cümlə ilə mətni oxumayan adama elə bilin ki, mətn haqqında məlumat verirsiniz. 30-cu sualımıza keçirik. Bu da rahat və sadə suallardan biridir. Azon qatının nazikləşməsinin səbəbi nədir? İnsanların ətraf aləmi çirkləndirilməsi. Azon qatı nazikləşdi. Sonra nə baş verdi? Radioaktiv şualar yer səthinə daxil oldu. Nəticədə nə oldu? Canlıların sağlamlığı üçün təhlükə yarandı. Bax, bunları da rahatlıqla burada qeyd edə bilərsiniz. Ümid edirəm, bəyəndiniz. Eləcə də son olaraq qeyd etmək istəyirəm ki, bitdi də məncə, hə. Son olaraq qeyd etmək istəyirəm ki, artıq, deməli, bizim yay mətn qrupumuz fəaliyyət göstərir. Bu, sentyabr 15-nə qədər olan bir müddətdə yay mətn qrupuna qoşula bilərsiniz. Vaxtınızı dəyərli və səmərəli keçirdərək, həm də bu şəkildə kifayət qədər keyfiyyətli mətnlər işləyərək öz bacarıqlarınızı daha yaxşı inkişaf elətdirə bilərsiniz. Bu da sizə kömək edəcək ki, siz mətnlərlə bağlı işinizi yaxşı apara biləsiniz, buraxılış imtahanda uğur qazanasınız. Yəni, tövsiyə edirəm ki, mətn qrupuna qoşulasınız. Belə, növbəti izahlarda yenidən görüşərik. Hələlik sizdən sağollaşıram və Telegram kanalımda bu videonu paylaşacağam. Oradan, daha doğrusu linki paylaşacağam, mətni götürün, işləyin təkrar, bir neçə dəfə oxuyun ki, yaxşı yadınızda qalsın.